Əlilliyi olan şəxslər bərabər imkanlar əsasında işlə təmin olunacaq. Həmçinin əmək bazarına və sahibkarlıq fəaliyyətinə cəlb ediləcəklər. Bu prosesi isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Əmək Bazarı və Sosial Müdafiə Məsələləri üzrə Milli Observatoriya həyata keçirəcək. Ki, ölkəmizdə 600 mindən yuxarı fiziki qüsurlu insanlar var və bu insanların bu və digər proseslərdə yaxından iştirakı, onların ümumiyyətcə əmək bazarına müxtəlif deməli asudə vaxtının keçirilməsindən tutmuş təhsilə, təlimə cəlb edilməsi olduqca böyük resurs tələb eləyir. Bu layihənin əsas məqsədi daha belə deyək, vacib hissəsi bu cür insanların ideyalarının ortaya çıxarılmasıdır. Eşitmə və nitq məhdudiyyəti olan şəxslərin ünsiyyət probleminin aradan qaldırılmasına yardım edəcəyi layihə də həyata keçiriləcək. Bu isə həmin şəxslərin ətrafdakı insanlarla ünsiyyətini asanlaşdıracaq. Onların cəmiyyətə inteqrasiyasına yardım edəcək. Biz sıfırdan yaradın deməli bu fəaliyyəti qururuq və bunun üçün də bu 3 sahə üzrə, yəni demoqrafiya, əmək bazarı və sosial müdafiə üzrə 5 əsas platformanı gücləndirməyi hədəfləmişik və bu istiqamətdə deməli ardıcıl olaraq işlərimizi davam etdiririk. Qeyd edək ki, Milli Observatoriyanın yaradılmasından 2 il ötür. Aynur Kərimli, Əfqan Pənahoğlu, Baku TV.